Nədəsə olsun, arıq o çıxaq vəziyyət. Ağabey pomidora az gübrə vırında bütün dərman da verir, əh. Arada təzə şeylər açın, yavrular üçün ləzzət eləmir. Bas geçsin, aha. Özgəm olu can dərmanı. Qaqa, kirabıcı nə fırlatmışam? Markov! Vitamin də, vitamin! Qızıl Əhmədə alma. İyi qana gəl. Oya, bağda meyvə qalmadı. Atım, xarabdır. Başqasının malı nə gedir? Çiyini qutarmaq olmur, nə qəşək hava var bugün. Deyirəm, çal pomidorunda başqa ləzzəti var. Azıq. Açıca çörək yiyək. Havun Markov niyə acıdır? Zəhər qatıbsan, ha? Tıfı sıfat var. Qoda havulardan çox əy. Ləzzət eləyir. Üzülür sayqalqa. Deyirəm, bir daha diyetə qutarsın, vavat oturaq.